Azərbaycanın xalq artisti Ofeliya Sənani infarkt keçirdi. O, ürəyin ön və arxa divarının infarktı diaqnozu ilə kliniki tibbi mərkəzə yerləşdirilib. Ofeliya Sənani hazırda xəstəxananın reanimasiya şöbəsində müalicə alır. Səhiyyə Nazirliyinin mətbuat xidmətindən bildirilib ki, xalq artistinin vəziyyəti ağır qiymətləndirilir. Ofeliya Sənani 1941-ci ildə Bakı şəhərində anadan olub. 1959-1975-ci illərdə radioda işləyib. Bir sıra radio tamaşalarında baş rollarda çıxış edib. 1975-ci ildən televiziyada fəaliyyət göstərib. 1960-1990-cı illərdə eyni zamanda Azərbaycan Film Kinostudiyasının dublyaj şöbəsində işləyib. 100-dən artıq filmin baş qəhrəmanının səsləndirib. O, kinofilmlərdə də çəkilib.